Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xoşqədəm Hidayətqızının aparıcısı olduğu Əsəni Axtarıram əverilişinə Rusiyada yaşayan Azərbaycanlı general zəng edib. Tündem Azmanset Aza istinadən xəbər verir ki, Rusiya Federasiyasının Ədliyyə Nazirliyində çalışan Azərbaycanlı general Sibirxan İbrahimov zəngində proqramda valideynini axtaran Nuranə Məmmədovanın atası ilə bağlı məlumat verib. O, qeyd edib ki, xanımın atası Ələmdar Məmmədov 2002-ci ildə cinayət törətdiyinə görə həbs edilib. O, 13 il həbsdə olub, hazırda Rusiyada yaşayan ata qızı ilə görüşməkdən imtina edib.